bizim Xəzər ailəmizin brend aşbazı ki var, dostlar. Ağa Kərim, onu tanıyırsınız. Bu brend aşbazın gözü düşmüşdü mənim digər redaktorum Gülnara. A, nə qədər himcim olar. Gedir, gəlir, qıza baxır, pəncərədən baxır, qapıdan baxır, bacadan baxır. Axır dedim ki, Ağa Kərim, yığışdır özünü, bir bu məsələyə bir ad qoy. Elə belə olmaz. Axır ki, o da özündə bir güc tapıb. Amma reytingi bizim verilişdə yox. Nədənsə gedib öz verilişində qırıb. Canlı yayımda sevgi etirafı edib. Bəlkə deyirəm, o bizim Xəzər ailəmizin o özəl bir etirafını verək. Etirafdan sonra isə özəl cütlüyümüzü ilk dəfə olaraq birlikdə Oyan Azərbaycana dəvət edək. Gəlsin sevgi etirafı. Hər kəs buna cəsarət etməzdi. Ya. Bax, bizim Ağa Kərim brend aşbazımız buna cəsarət etdi. Günar, bilirsən, mənim əslində deyəcəyim sözlər var. Çünki nə az, nə çox, düz 10 il bundan əvvəl bu bədəndən çıxan ruhu sən yenidən mənə qaytarmısan. Həmin o ruhu bu cismə qaytarmasan ki, bu ruh özü ilə birlikdə tamam fərqli bir sevgi, tamam fərqli hisslər, tamam fərqli, bambaşqa hisslər gətirir bu ruh mənə. Və buna görə mən sənə təşəkkür edirəm. Bu güllər sənindir. Və başlamaq istəyirəm əsas məsələdən. Mənim soyuducumdan hər zaman yeməklər çıxır. Amma bugün nəsə başqa bir məsələ var. Belə gedək də, Rəhman və Rəhim olan Allahın adı ilə, Allahın izni və Peyğəmbərin buyruğu ilə sənə bir təklif eləmək istəyəm. Bu həyat yolunu mənimlə birlikdə gedərsənmi? Həyatın enişində, yoxuşunda, yaxşısında, yamanında hər zaman mənim yanımda olarsanmı? Bir sözlə, mənə elə gələrsənmi? Həmişə, hər zaman, hə. O zaman... Mən o insanın dəlisiyəm, mənə öl desə öləsiyəm. Xoş gəlmişsən. Xoş gördük və səhər-səhər bütün oyananlara nuş olsun deyirəm. Bəh, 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 bəh. İndi dağıt. Oyan Azərbaycan. Bax, dağıt. Nə qədər istəyirsən dağıt. Ya, dağıtmayacam. Buyur, gəl əyləş. Buyur, buyur, buyur. Xoş gəlib, səfa gətirmişsiniz. Doğrudan, Mətanət xan, bizim o dağdan sujetimiz var, yoxsa yoxdur? Nə əcəb gətirməmişsiniz onu? Sabahın, sabahın. Bax, hal-hazırda demək ki, bizim Ağa Kərim verilişimə qonaq gəldi. Heyf ki, o məqamları indi götürməyiblə, canlı yayında amma görmüşük. Tort gətirdi. İki dənə tort gətirdi. Demək, dördküncü gətirdi, kvadratı verdi mənim əlimə. Mən dedim, nə gözəl, ikisi birdən. Bir də gördüm, ürəyə gətirib. Dedim, aman Allah, 100% canlı yayında bir həyəcan indi tər bürüyəcək məni. Qayıdım, nəticə yaxşıdır. Bu ürək tiramisunu da sizin redaktorunuz Gülnara gətirmişəm. Əlim ayağım necəsidir, o tiramisu şaşaq. Bütün Oyan Azərbaycan studiyasının yerini sildi. Ya, indi olan olub, keçən keçib də. Çox adama maraqlıdır. Elə bizim özümüzdə. O bilə-bilə dağıtdın, yoxsa? O gəl dedikodu kimi sir qalsın. Haqlılıqdan qalsın, sir qalsın. Uşaqlar, bu arada Gülnar xanım, artıq necəsiz? Yəni, Oyan Azərbaycan komandasını tərk edib nuş olsuna keçmək fikrində, niyyətində deyilsiniz? Yox, yox, əlbəttə ki, yox. Çünki onun da redaktoru Gülnardır. Gülnarədir. O, bir hərif söhbəti var da, Gülnardır. Hə, demək, bir az, yəni, ən azı bir sambalı var, artıq var da, artıq sambalı var da, gözün çıxartar, hə, Ağa Kərim əlindən alsam. Söhbəti yox. Ağa Kərim, bir dənə düzünündür, neçə müddətdir cəsarət toplayıb, axır ki, bu sevgi etirafı eləyə bildin? Yox, əslində bunu biz 2 ay təxminən fikirləşirdik. Elə bax, sizin prodüser Vüqar da buradadır. Mən həmişə deyirəm, böyük qardaşdır. Biz deyəndə qızın xəbəri var idi, yox idi? Yox, əlbəttə ki, heç kəsinə xəbəri yox idi. Mən işləm, çıxan buradadır. Yaqın məşq eləm, sizə Vüqardan məşq eləm. Yox, təbii ki, sevgi edirəm. Əslində, Vüqar məşq eləm, sizə Vüqar, sizimi qəbul edərsən mi? Mənə hə deyərsən? Vüqar da deyir, hər zaman, həmişə hə. Yox, təbii ki, bunlar zarafatdır. Əslində, fikirləşdiyim başqa bir şey idi. Yəni, beynimdə plan qurmuşdum, belə olacaq, elə olacaq. Efirdə başqa cür alındı. Əslində, Gülnara idi. Nəsə, o söhbət idi, yoxsa? Yox, Gülnara idi. Yox, mənim nəyimə lazımdır. Qurdum çox böyük cəsarət. Öz ailəniz nədər, siz elə də dağıdım. Özlə bilərlər, bu da ailə canlı ailəsi özləri bilərlərdir. Əsas məsələ Gülnar.
şip şirin oğlanın, subay oğlanın, hər kəsin gözü olan oğlanı necə qapdınsa, oğlan gözü səndən başqa heç kimi görmür. Bunun sirrlərini paylaş, biz də bilək. O bizim artıq belə deyək də, ayrı sirrimiz kimi qalsın. Yox, belə deyəndə ki, yadına gəlirsə, hələ bu söhbətlər yox idi. Yəni, heç günlərin də mənim ona qarşı olan... Qız sənə göz qaş eləməsəydi, sən ona baxmazdın. Xəbəri yox idi. Yadına gəlir, biz elə-belə 5-ci mərtəbədə söhbət edirdik. Sən bizim Kənan müəllimə şikayət elədin ki, bu oğlan bizim qızdan əl çəkmir. Daha çox baxıram bunun yanında da. Kənan müəllim nə dedi onda? Dedi, mani olma. Bəlkə evlənmək istəyirlər. Bəlkə evlənmək istəyirlər, mani olma. Bax, bəlkə evlənmək istəyir, yoxsa yox, bilmirəm. Bunu bizim reklamdan artıq mən artıq ailəliyəm oyuna, ayrıla bilmərəm. Mənimlə də reklamın arasında heç kim girə bilməz. Bizim sevgimiz elə bir-birimizə qalacaq.